Abdullah Evet'in Yalakansı var güzel. Masallı rayonunda yaşayacağım hal-hazırda. 3 uşaq valideynim. Ailem onkoloji hastadır. İcra nümayəndələri çox gördü ki, Düzala xanım sən icrada olmursan, icranın qəbulunda olmursan. Mən də icranın qəbuluna bilən getdim, düşdüm. 14-15 ildir ki, mənim məskulda adım hal-hazırda gedir. Ondan sonra komfortda iş olu ola. 4 dənə hal-hazırda bilirəm ki, dəqiqliyinlə yer var. Mənə vermirlər. İcra başçısı Sahil Məmmədovla görüşdüm. Mənə deyir ki, mən qadın xeyləyir. Mənə qeyd edir, sən gedib niyə? Kərpiz zavodunda işləmirsən. Mən qadın xeyləyə gedib kərpizə mən necə gidiyorum? Və yaxud da ki, onun işçiləri biraz təhqir elədilər. Biraz söz söhbətimiz oldu. Məni danışdırdılar, o yan bu yan, yalan məlumatlar. Mən olaraq, onlar mənə. Ondan sonra qayıdıb deyir ki, deyirəm ki, mənə deyirlər ki, bəs icra verir işi. Qayıdıb deyir ki, orada biri vardı, açıqla bilmirəm kimdir. Ha, onu kimdir, Qasım mən mərkəmiyə verəcəm. Gedirsən, adamı qorxudurlar. Canan Prezident bunlara görə sən belə əmir verib ki, vətəndaşların icra başçıları və yaxud da ki, onun nümayəndələri belə incisinlər. Bu dərəcədə necə yaşamaq olar? Pensiya almıram, sosial almıram, sosialım kəsilib, sosialıma imtina gəlib, ailəm onkoloji xəstə, mən Allahın süpürgəçiliyini istəyirəm, kamxozda yer ola ola, mənim işimi vermələr. Deyirəm, dövlət qulluqçusuyam. Mənə qayıdıb deyirlər, Tünzələ xanım, sən hardan bilirsən ki, orada yer var. Deyirəm, mən dövlət qulluqçusuyam. Bugünkü gündə biz, dedim, müstəqil Azərbaycanda rahat şəraitdə yaşayırıq. Canab İlham Əliyev canabın hesabına bu cür müharibə dövründə biz bu cür şəraitdə keyflə yaşayırıqsə, mən hökumət qulluqçusuyamsa, əgərsə hökumətə işləyirəmsə, lazım olan yerdə canım da qurban hökumətə. Bən niyə mənim işimi vermirsiniz? Demək, sizin qorxuz yoxdur. Heç olmasa o yap üzvindən sizi utanın. O şeydən, vəsiqədən utanın siz. Heç nə demirəm sizə. Dünən en qədər təqdirnamələr eşitdim. Necə dedim ki, cənab prezidentin qəbuluna gedəcəm? Hamısı biləkənə düzüldü qorxusundan. Amma ki, hələ bir şey yoxdur. İşə hələ mən çağırılmıram. İşə götürülmürəm. 4 gün məni evin içində saldız. Aç susuz. Ondan sonra da ki, 11-ci günü yoldaşım çıxdı. Yoldaşımı 11-ci günü çıxartdılar, buzluğa reseft verdilər əlinə. 47 artıq iynə dərman. Heç nə, vitaminlər. Deyirəm ki, dövlət qulluqçusuyam, ələ saldız. Of, şimdi bunların bəhanası bir dənə buydu ki, yox, mən icraya getmirəm. İcraya da getdim, icradan da belə sözlər eşitdim. Ondan sonra Aybəniz xanıma dedim ki, sən yalandan yazıbsan, göndəribsən ki, güya məni yoldaşım orada nahari, gün ortası, şamı belə-belə yeməklərlə təmin olunub. Dedim, cücə kebabım evdən gedib, suyum evdən gedib də ondan sonra cücə bilyonum evdən gedib, hər bir şeyim evdən gedib mənim. Sən yalan məlumatlar niyə yazıb göndəribsən? Dedim, 30 dənə məktub var ki, yazıb göndərmişəm. Və 8-in niyə mənim üstümə göndəribsiniz? Hani qalan məktublarım? Niyə dedim, yalan danışırsınız? Olsun, onlar mən onlara, nəysə, işimdən hələ ki, bir xəbər yoxdur. Mən bilirəm, orada 4 dənə yer var kamxozda. Özləri vermirlər, özləri için saxlayıblar. Mənim şikayətlərimə görə heç yerə, heç nəyə əl ata bilmirlər. Gündə biri işə çıxardır. Yalandan bu onun boynunu atır, o bunun boynunu atır. Amma mənim işim verilmir. Deyirəm, yap üzvüyəm, deyir, biz də yap üzvüyü. Deyirəm, mən könüllü keçmişəm, prezidenti tərəfdaşıyam. Sən isə məcburu işivə görə keçibsən. Niyə görə mənim sözüm keçməsin? Mənim cana prezidentimin, deyirəm, məndən xəbəri var, baxır sifətimə. Dedim, o bilsə ki, mən bugünkü gündə necə şəraitdə yaşayıram. 3 uşaq nə deməkdir? Kiraya qalmay nə deməkdir? Acımdan ölürəm evin içində. Deyir, sənə iş təklif eləmişlər. Sənə daş baş var, mənə nə iş təklif eləyibsən? Mənə deyibsən, malqara. Sən mənə malqara verəsən, mən özüm kiraya qalıram jildomda. Mən malqaranı kiraya harada saxlayacam? Və sual verirəm Azərbaycan xalqına. Mən malqaranı harada saxlayacam? Onlar elə bir iş təklif edirlər ki, o iş mənə uyğunu döyür. Ondan sonra da yazırlar, Bakıya göndərirlər ki, hə, bu işi biz buna dedik, götürmədi. Belə şey olur. 4 dənə yer orada boş yeri var. Amma mənə o yeri vermir. Necə dünən dedim ki, mən cana prezidentlə görüşə gedəcəm, hamısı qaça-qaça düzüldü cəyə, pləkənə. Dedim ki, jurnalistlər tökəcəm, gəlsinə çəkiş eləsinə. Görsünlər, masalda nə yəsizliyi başa alıb gedir.